Biz artık düzbucakların sahesinin tapılmasını bilirik. Bu videoda isə üçbucakların sahesi haqqında danışacağıq. Beləliklə, düzbucaqlı üçbucaq ilə başlayaq. Bu bucaq 90 dərəcədir. A, B, C düzbucaqlı üçbucağı. Bu üçbucağın sahəsinin necə tapıldığına baxaq. Bəlkə də A, B, C üçbucağından düzbucaqlı düzəldə bilərik. Bu halda üçbucağın sahəsini də tapa bilərik. Düzbucaqlı çəkmək üçün ən yaxşı yol isə ABC üçbucağını yenidən çəkib fırladaraq bu üçbucağın üst hissəsinə qoymaqdır. Bu halda düzbucaqlı alacaqsınız. Bu bucaq 90 dərəcədir. Fərz edək ki, bu bucaq X dərəcədir. X üstə gəl, 90 üstə gəl. Bu bucaq 180 dərəcəyə bərabərdir. Bu üçbucaq birlikdə 180 dərəcədir. Bu bucağı 90 çıx X adlandıraq. Gəlin, indi bu üç bucağı fırladaq. Bu halda başqa bir üç bucaq alırıq və figurumuz bu şəkildə olur. Burada bu düz bucaq fırlatdıqdan sonra burada olacaq. Bu X bucağı da burada olacaq. Bu 90 çıx X dərəcəli bucaq isə burada olacaq. Gördüyünüz kimi X üstə gəl 90 çıx X düz bucaqdır. Burada da X üstə gəl 90 çıx X düz bucaqdır. 4 tərəf və 4 düz bucaq var. Deməli, bu düz bucaqlıdır. Bu düz bucaqlıda isə 2 ədəd düz bucaqlı üç bucaq var. Bu halda A, B, C üç bucağının sahəsini yazaq. Mötərizədə A, B, C. A, B, C üç bucağının sahəsini bildirir. Bərabərdir 2 ilə 1 vur düz bucaqlının sahəsi. Gəlin bu nöqtəni D adlandıraq. Bu halda vur A, B, C düzbucaqlısının sahəsi alırıq. A, B, C düzbucaqlısının sahəsini tapa bilərik. Belə ki, bu bərabər olacaq düzbucaqlının oturacağı. Burada yazaq. Bərabərdir 2 ilə 1 vur. Fərqli rənglə qeyd edək. A, B, C, D düzbucaqlısının sahəsi, yəni uzunluğu B, C. Burada mötərizənin içində olmağına baxmayaraq, bu BC parçasının uzunluğudur. Burada hərflər qarışmasın deyə mötərizədə yazıram. Beləliklə, bu uzunluq vur düzbucaqlının eni. Vur A, D. Çaşdım. Vur A, B olmalıdır. Bu uzunluq vur, bu en düzbucaqlının sahəsinə bərabərdir. Düzbucaqlı üçbucağın sahəsi isə bu düzbucaqlının sahəsinin yarısı olacaq. Burada qeyd etmişik. 2 də 1 vur, uzunluq vur, en. Bu düzbucaqlı üçbucağın sahəsidir. İndi isə düzbucaqlı üçbucaqlarda ümumi hala baxaq. Bu düzbucaqlı üçbucaqdır. Üçbucağın düzbucaqlı üçbucaq olmağı üçün bucaqlarından biri 90 dərəcə olmalıdır. Oturacağı B ilə. Hündürlüyü də H ilə işarə edək. Bilirik ki, bu üçbucağın sahəsi 2 də 1 vur üçbucağın oturacağı. Burada BC oturacağı idi. Vur üçbucağın hündürlüyü. Beləliklə, bu şəkildə də yaza bilərik. Bu şəkildə sadəcə B vur H kimi də yaza bilərik. Hər iki halda doğrudur. Bu düzbucaqlı üçbucağın sahə düsturu idi. İndi isə gəlin, başqa növ üçbucaqların sahə düsturlarına baxaq. Burada ixtiyari ABC üçbucağı verilmişdir. Bu üçbucağın sahəsini tapmaq üçün bunu iki düzbucaqlı üçbucağa bölək. B nöqtəsindən AC oturacağına perpendikulyar çəkək. Yəni, B nöqtəsindən AC oturacağına düz xətt çəkirik. Bu nöqtəni D adlandıraq. Beləliklə, verilmiş üçbucaqdan iki düzbucaqlı üçbucaq aldıq. Gəlin yazaq. ABC üçbucağının sahəsini tapmaq istəyirik. Bu bərabərdir bu hissənin sahəsi, yəni ABD üçbucağının sahəsi üstə gəl. Bu bənövşə hissənin sahəsi, yəni BCD üçbucağının sahəsinə. Biz artıq düzbucaqlı üçbucağın sahəsini tapa bilərik. Bu 90 dərəcədir. Bu da 90 dərəcədir. ABD üçbucağının sahəsi 2 də 1 vur oturacaq vur hündürlüyə bərabərdir. Yəni 2 də 1 vur AD vur hündürlük, yəni BD. Fərz edək ki, bunun uzunluğunu tapa bilərik. Vur BD. Bu mavi üçbucağın sahəsidir. İndi isə bənövşə üçbucağın sahəsinə baxaq. Bu da düzbucaqlı üçbucaqdır. Gəlin bənövşəyə rənglə yazaq. Bu bərabər olacaq 2 də 1 vur oturacaq.
Yani DC vur hündürlük, yani BDM. Burada iki de biri ve BD'ni mötəlsə xaricinə çıxara bilərik. Bu halda iki de bir vur BD vur. Mavi rənglə davam edək. AD üstə gəl DC alırıq. Mötəlsəni bağlayaq. AD üstə gəl DC nəyə bərabərdir? AD bu tərəfin uzunluğudur, DC isə bu tərəfin uzunluğudur. Bu iki tərəfi toplasaq, AC tərəfinin uzunluğunu alırıq. Deməli, bu AC-yə bərabər olacaq. Bu halda alırıq ki, ABC üçbucağının sahəsi bərabərdir. Burada ardıcılığı bir qədər dəyişəcəm. 2-də 1 vur, AC vur, BD. Bu nəyə əks etdirir? 2-də 1 vur, oturacaq. Yəni, AC vur, hündürlük. Yəni, BD. Beləliklə, biz düzbucaqlı üçbucağın sahəsini bildik. Belə ki, düzbucaqlı üçbucaqda hündürlük tərəflərdən biridir. Lakin, ixtiyari üçbucağı üçün hündürlük tərəf deyil. Beləliklə, tapdıq ki, bu üçbucağın sahəsi 2-də 1 vur, oturacaq vur hündürlüyə bərabərdir. İndi isə bu üçbucağa baxaq. Bu üçbucağın sahəsini necə tapa bilərik? Gəlin baxaq. Gəlin görək, necəsə bu üçbucaqda bir neçə düzbucaqlı üçbucaq düzəltmək mümkündür? Yaxud da bu üçbucağı düzbucaqlı üçbucağa çevirmək mümkündür? Belə ki, buradan aşağıya perpendikulyar xətt indirək. Bu nöqtəni D adlandıraq. Burada biz ABC üçbucağının sahəsini tapmaq istəyirik. ABC üçbucağının sahəsi. Lakin gördüyünüz kimi ABC üçbucağının sahəsi bu böyük üçbucağın sahəsi ADB çıx balaca üçbucağın sahəsinə bərabər olacaq. Çıx ADC üçbucağının sahəsi. ADB bu böyük üçbucağın sahəsidir. Gəlin baxaq. Düzbucaqlı üçbucağın sahə düsturunu bilirik. ADB üçbucağının sahəsi bərabərdir. 2-də 1 vur, DB vur, AD. Vur AD. Sonra isə bundan bu kiçik üçbucağın sahəsini çıxırıq. 2-də 1 vur, DC. Vur hündürlük, yəni AD. Burada 2-də 1 və AD-ni mötəlsə xaricinə çıxara bilərik. Gəlin yazaq. 2-də 1 vur AD. Vur DB çıx DC. Mötəlsəni ağ rənglə yazaq. DB bu böyük üçbucağın tərəfidir. DB-dən DC-ni çıxdıqda CB alırıq. Beləliklə, bu CB-yə bərabərdir. Deməli, ABC üçbucağının sahəsi bərabərdir. 2-də 1 vur CB. Burada ardıcılığı bir qədər dəyişirəm. 2-də 1 vur CB vur AD. Bu nəyə əks etdirir? Bu 2-də 1 vur oturacaq vur hündürlük deməkdir. Bir daha qeyd edim ki, bu düzbucaqlı üçbucaq olmadığından hündürlük tərəf deyil. Ola bilsin ki, siz bu hündürlüyü tapmalısınız. Lakin ixtiyari üçbucağın sahəsi 2-də 1 vur, oturacaq vur hündürlüyə bərabərdir. Düzbucaqlı üçbucaqda hündürlük tərəfdir. Digər üçbucaqlar üçün isə hündürlük tərəf olmadığı üçün hündürlüyü də tapmalısınız. Bu qədər.